Mən Qazi Qabil Türkoğlu qazilərə müraciət eləyəcəyəm. Qazi, qazi, qazi. Hey, hey, qazilər, mən də qaziyəm. Utanmırsınız mı? Ölüb yerə girmirsiniz mi? Qarabağda savaşan qazilər qazi adını batırırlar. Bu nə də özünüzü qoymuşsunuz? Ayıb deyilmi? Ayıbdır. Sən necə kişisən, hə? Sən necə qazisən? Necə kişisən? Ne koymuşsunuz özünüzü kora koşa? Ayıp değil mi? Utanmırsınız mı? Ölüp yere girmirsiniz mi? Siz neyin gazisisiniz? Nece gazisiniz? Ne için hansı değerler onda? Sizin ümumiyyətcə düşünme kabiliyetiniz var mı? Siz ama ne düşünürsünüz? Menfaatinizi düşünürsünüz. Ayıbdır. Gazi adına leçesiniz siz. Korkaksınız. Yoksa Çingiz Mustafayev dediği kimi arvatsınız. Siz de sahtekarsınız. Utançsınız siz.